bu tür xəbərlər paylaşdığımız üçün erməni şərəfsizlər kanalımızı şikayətə spam edirlər. Sizlər xahişin videolarımızı maksimum səviyyədə bəyənək ki, dəmir yumruğu unutmasınlar. Şərhlərdə böyük hərflərlə Xankəndi Azərbaycandır yazmağı unutmayaq. Ermənistan hakimiyyəti Azərbaycanın anklavları olan kəndlərin bələdiyyə rəhbərlərinə həmin ərazilərin Bakının nəzarəti altına keçəcəyi ilə bağlı məktub ünvanlayıb. Xəbər verir ki, bu sözləri Reviv verilişinin efiri zamanı tanınmış erməni politoloq Edgar Elbakyan bildirib. Onun sözlərinə əsasən Azərbaycanın nəzarəti altına Kərki, Yuxarı Əskipara, Bərxudarlı, Xeyrimli kəndləri və onlara yaxın ərazilər keçəcək. Zəngəzur vilayətinin İnzibati rayon rəhbəri Xaçatur Baxtasaryan İrəvandan rayon rəhbərlərinə gələn məxfi məktublardan danışarkən dedik ki, bizə İrəvandan təhlükəli əraziləri boşaldın deyirlər, amma biz buralardan çıxmaq niyyətində deyilik. Edirək ki, Azərbaycanın anklavları olan Qazaxın 7 kəndi və Naxçıvanın Kərki kəndi hələ də geri qaytarılmayıb.